O, İbrahim rəisinin də pagerdən istifadə etməsi barədə paylaşımlara toxunaraq, onun helikopterinin qəzaya uğramasının pager partlaması nəticəsində baş vermədiyini bildirib. Qeyd edək ki, 2 gün əvvəl İran Parlamentinin Milli Təhlükəsizlik Komissiyasının üzvü Əhməd Bəxşayiş Ərdəstani deyib ki, İbrahim rəisini daşıyan helikopterin qəzaya uğramasının pager partlaması nəticəsində baş verməsi ehtimalı var.